Faberlic-dən sifarişlərim gəlib, onları indi göstərəcəm sizə. İlk olaraq bunu almışam. Ev üçün yeni məhsuldur. Daha doğrusu qablaşdırması dəyişib. Ən sevdiyim qab yuyanlardan biri. Lüsi xanım da buradadır. Oturub baxır. Gəldi gördü ona lazımlı şeylər deyil, ona görə keçdi. Bu mənim ən sevdiyim vasitədir. Bu vasitə ilə bütün ləkələri, bütün ərpi, yağ ləkəsini, kif ləkəsini, hər birini aparan bir vasitədir. Çox gözəl qoxusu da var. Ziyansız da orqanizmə alıb istifadə edə bilərsiniz. Sonra yenə belə bir mətbəx sabunu almışam. Bu seriyanı ümumiyyətlə çox bəyənirəm. Qoxusu çox yaxşıdır. Sonra qaynanam üçün belə bir şampun, 3D Volume, Extra Ob'yom, həcm verir, çox qəşəngdir. Sonra belə bir tonal vasitə, bunu baldızım sifariş verib. Bunu bir yaxınım sifariş verib. Bunu da baldızımın qızı sifariş verib. Bunun açıq versiyası məndə var, amma yenə də indi sizə göstərərəm. Ten budur. Baxın, belə açdım. Güzgüsü yoxdur. Münasib qiymətədir. Çox-çox münasib qiymətədir. Mən bunu artıq istifadə edirəm. Sadəcə əldə deyil. O bir otaqdadır, amma bu təzə olandır. Qutuda gəlir, hədiyyəli, çox superdir. Maqnitlidir. Çantaya qoymaq olar rahatlıqla istifadə etməyə. Nə açılmır, nə tökülmür, nə dağılmır. Çox qəşəngdir.